kanala abone olmayı ve bildirişler açmayı unutma. Çak çak koydum ya. Of! Oturttum ay. Bla! Zirvedeşler daima yalnızdır falan. Sit down, otur yerine. Saldım ben altıma. Ağzı da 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 elədim. Da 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 da. Buna bax, buralarda hiç bəxtim gətirmir. Bəxt deyil, brat, o silah işlədə işte bilmirsən, silah. Oy bir oğuzlu. Mənim silahım niyə gəlmədim ona? Gel da gel. Parazit gel de bile. Kim idi slash da bilmeyen? Kim idi slash da bilmeyen? Aa ben. Hey! Mənə. Sen. Sen azalmıştık. Bunu vermeyeyim daha. Bunu istemiyorum. Ha bildim nerede. Ay silah özümə dəydi. İki dənə sən tərəfdə bəs edir. Sunduru bu. Aa bunlar qalxırmış. Heç nə eləmirəm bax. Yellow is in the lead with 37. Oho 37. Ay səni. Spoiler verməz amma. İnansan köynə kanalda bəlkə kimsə də bilirdi. Bu təzə kanalda heç kim bilmir o mənası. Qoy 37-nin sirri qalsın. 37-nin sirri bilə. Hə. Oy, bir an karate hərəkətləri falan tərk edir. Uf, nə qoydum olmalı ya. Ayaqla, ayaqla qoydum bura. Mənim hədiyyəm idi o. Çatıb o mənə gəldirmişdi onu. Ay bilə. Həzar. Hədiyə oğrusu. Sulzulur gör. Bab bu nə idi? Bab bu nə idi? Laydı nə idisə. Nə deyirdin? Hət kırılsın bu silah. Lazım deyim abi silah. Deşsən sən deşə biləsən. Mən yox. Buyla onu da. Getdi hədiyə. Ay belə. What the fuck? Ona gülməyi də güldüm sənər. Heç utanmamışdım özüm gülməyimlə belə. Fuck you. Bu nə vəla? Gəl, mamıq, gəl. Ya, mən silah gözləyirəm. Gəl. Ay, içim zaf görsən nədir burada? Gördün nə idi? Attın da silahı əlindən. Ay belə, dirəşi ver bu nizə. Ay, nizəni ata bilərsən də babat. Ay belə. Ay Allah. Temaya bax. Ya bura. La la la. Fuck you. Ay bülə. Ədvaf. Spiderman deyə bilə, o nədir mamıqda? Ay bülə. Ay səni!
Ay be ya, kaşa çevirdim ya. Kaşa çevirdim ya. Kaşa çevirdim. Aydın tırmanırsan öyle. Boğazıma göre gülenmirem ya. Aydındır, aydındır, aydındır. De uçtun, de uçtun bile. Koltuğumun altına çıkan raçını koydu ya. Oy bile ortada çok nerede? Sen önce kurtardı pazarını başa işte. Ay bile imkan verirdin götürerdik de. Niye? Niye oldu? Niye tez öldün? Asla yapsaydı hiç hoşuma gelmedi ondan. Ben bilmiyorum, ben bunu döndere bilmiyorum bu dakika. Döndürseydim kaşan yolardı. Değilim hoşum gelmiyor. Ayla. Ya. Ay bile. Fuck you. Mizem nagardım, silahı sen tepene çırptım. Abi bu iş bucaklı. Ne ter? Hayam oturdu bize hiç de. Mən eşin eləmiyim, özünü öldür belə. Yoga ilə məşğul olam, amıq burada buna bax. Boğazım ağrıyırdı hələ də, güləmirəm, mücəməli. Ya o qoca kişi kimi güləm, ya balaca qız kimi. 180 arasıdır hələ ki. Mən yox! Mən yox, Noahı. Noahı, məni yox. Mən sizin yaradığınız zaman unutmuyum məni qəşə. Ay belə. Dillədə ilan məni havada. Tam otururdum ilan. Tam otururdum ilanın dilinə ilan. Ay belə. Nə qoydan mı? Winchester işte de büyümüşəm. Winchester deyildim. Nə idi amma? Bilmirəm. Onlar da düşəcək. Gördünüz ya bildiyim. Nostradamus belə. Gördün yılanın neyi zordu? Ha burada baba tema var bak indi. Burası fırlayamıram, prinsel tutamıram çünkü gamepad'ın orası xarabdır. Canımı görsen de yukarıda. Öldü amık! Ya ölmüsən? Sən niyə ölmürsən o görə? Yalanlar çox əzlar şeydir burada. Ona da bak. Gördün nədir? Bu defa tez öldüreceğim seni, gel bura. De ala. Okay. Ama onu da götürsen sen. Götürsen birinci almanı götürürsen, alma sen götürende öyle poka dönsen. Öyle poka dönersen. Mal boyunu aldım poka sürsen. Ay bula. El. Sen niye heyecanlandın he? Tema odur ki, mən pritselləyə bilmirəm. Nə tər gəldi vururam, yəni bəxtə xuda. Mən nə edirəm gör? Blə. Sağ ol.
Sana az kalmış. Allah kabul Allah olma olma olma. Öldürmüş hem de o baktı TT ile oynayandı, TT olmuştu bir defa ondan öldürmüş. Her şeyde TT oynayamıyor bu ayrı sohbet. TT senden yakışı oynayır he bunu. Ay bile. Yay. Yay. Yok yok. Ay s**t ya. Yok ya bu meşlemeden olmur oynamak. İstemiyorum onu. Hala sen ol. İstemiyorum. Kaçtı özmeyi. Aaa! Sen dedim istemiyorum. Allah hakkı ben sen nişansız uydurdum bu vakte kadar. Güven ben nişandan uydurdum seni. Gör mən nişanını durdum. Deyirəm gamepadda 2 dənə soska var. Soskan biri məndə qırıqdır deyə prizel almıram. Ha, yox mən vaxtım bilmədim. Ay da asla götürmədim. Tamam başa düşmədim. Açıq da öyüş nişan almağı da özü bildim. Öldüm sən. Əlimə bir dənə gün gözdə tapanca gəlsə belə qoymuşam. Fuck you. Ya bu da mod çok diye. Ha bu getdi üçe. Qalsın da sarmayın sən. Ha o oyunu batırır da sonra. Niye batırır? Qaşa gör uy bulla. O gedin. Aa. Get getir öldürdü onu da.